meydançasına. Yeni Azər Salahlı topadı. Müsal. Azər Salahlı, Rəhman Acıyev. Hakim oyunu saxlayır. Cəlmə meydançasında nə baş verib? Penalti tələb etdi orada keçdə futbolçuları. Elçin Məsiyev Laisman'ın yanına gedir. Rəşad Sadıqov etirazları var. Mən hələ də başa düşmürəm nə baş verib. Elçin Məsiyev gəlir Laisman'ın yanına və nə, penalti mi? Nə baş verir? Sözün üstündə durur və deyəsən hakim qırmızı vərəqə Lazar Georgeviçə. Rəşad Sadıq orada qırmızı vərəqə. Rəşad Sadıq orada qırmızı vərəqə. Texniki zonadan uzaqlaşdı. Yox, sarı vərəqə deyəsən. Bəs futbolçuları baxmırlar Sezar Mezakoliyə tərəf. Belə bir vəziyyətdir. Gözəni yumu bax. Sezar Mezakoli top qapıda da əlavə vaxt. Əlavə vaxta qədər yəqin ki oyun və...